Salam əziz şagirdlər. Bugün test toplusundan quantifiers, cəmiyyət bildirən sözlərin testlərini işləyəcəyik. Birinci sualımızda only var və only hər zaman a little və a few ilə işlənir. A little və a few. Amma turist cəmdə olduğu üçün a little çıxmalıyıq. Qalar bir dənə D variantı. A few. Only a few tourist. Yəni az turist. We have very many left. Money sayılmadığı üçün few, a few və manylər getməlidir. Çünki bunlar cəm isimlə işlənir. A lot isimlə işlənmir. A lotdan sonra of gəlməlidir. A lotun özündən sonra isim qəbul etmir. Və little money olacaq D variantı. We have very little money. Üçüncü sualda information sayılmadığı üçün many, a few'lar çıxmaq lazımdır. A lot ofsuz işlənmir isimlərlə. And information olmaz. Çünki information sayılmadığı üçün an artiklını heç vaxt qəbul etməz. Much information sayılmayan isim olduğu üçün muchla işlənir. Dördüncü sualımızda luggage sayılmadığı üçün few, a few və many'lər çıxmalıyıq. A lot da eyni şəkildə çıxır, qalır little. Little luggage. Is there any honey in the jar? Yes, there is. Baxın, diqqət edin. Burada heç bir isim yoxdur və isim olmadığı üçün biz birinci cümlənin isminə baxmaq lazımdır. Deməli, honey sayılmadığı üçün few, a few, many'lər çıxmalıdır. Only'dən sonra only a little gəlməlidir. Little olmaz. Yalnız qalar a little. Yes, there is a little. Altıncı sualda only sözü a few və a little ilə işlənir. Passengers cəm olduğu üçün a few ilə işlənir. Only a few passengers. 7-ci sualda friends cəm isimdir və muchlar, very much, little, a little və yaxud da a lot gedir. Qalır bir dənə many friends. 8-ci sualda how much water do you drink every day? I drink water sayılmayan isim olduğu üçün many, few və a few gedir. A lot of-la a lot qalır. A lot isimlə işlənmir. Qalır a lot of water. A lot of həm cəm, həm də sayılmayan isimlərlə işlənə bilir. Water yenə sayılmayan isimdir. Few və a few many'lər çıxmalıdır. A lot of yoxdur, qalır a lot of, yəni Y variantı. A lot of water. 10-cu sualda water sayılmadığı üçün many, few'lar getməlidir, a few getməlidir. A lot of ilə işlənməlidir, qalır bir dənə little. There was little water. 11-ci sualda water sayılmadığı üçün many və a few'lar çıxmalıdır. Much və little qalır. Yəni 1 və 4 A variantı. 12-ci sualda money sayılmadığı üçün many və a few çıxmalıdır. Much və little'dan sonra sayılmayan isim gələr. B variantı. 13-cü sualda interesting articles. Burada maraqlı məqalələr. Biz məqalə sözünə baxırıq. Buradakı sifət təyin edir. Buna aldanmayın. Articles'a baxın. Cəm olduğu üçün much və too much gedər. A little gedər. A lot of işləndiyi üçün olmaz. Qalar many interesting articles. There aren't books left on the table. Books cəm isim olduğu üçün many books olar. Many books. Much və too much'lar sayılmayandan işlənir. A little sayılmayandan. A lot isə ofsuz işlənə bilməz. Questions cəm isimdir. Many olar. Bir də a few olar. 1 və 4. 16-cı sualda very little water. Very little'dan sonra deməli little sayılmayan işlənir, düzdür. A few-dən sonra cəm gəlir, amma news sayılmayan isimdir. S olmağına baxmayaraq news, xəbər sözü hər zaman tək isim kimidir. O a few ilə işlənməz. Many traffic olmaz, çünki many'dən sonra cəm gəlməlidir. Traffic də sayılmayan isimdir. Too much sugar, düzdür. Bir də few-dən sonra mistakes gəlib, bu da düzdür. 1, 4 və 5, yəni A variantı. 17-ci sualda much furniture. Muchdan sonra sayılmayan isim gələr, düzdür. Many'dən sonra cəm gələr, amma bread təkdədir, sayılmayan isimdir, çünki olmaz. Very many people olar, cəm isimlə işlənir many. Few-dan sonra money yox, sayılmayan isim yox, sayılan cəm gəlməlidir. Few-dan sonra money gəlməz. Too muchdan sonra information gələr, bu da düzdür. Yəni 1, 3 və 5 B variantı. 17-ci sualda only'dən sonra a few və a little gələr. Burada zaten yalnız a few veriblər və tourist də cəmdədir, düzdür. The hotel wasn't very expensive. It didn't cost very... Burada hotel deməli çox baha deyildi. O çox it didn't cost, yəni orada o çox pul tutmadı mənasında. It didn't cost very much. Çox pul tutmadı.
Belə bir şey deyim, baxın, bu much və a little və a lot sözləri həm də zərf kimi işlənir və cümlənin sonunda, feildən sonra işlənə bilir. Yəni very much burada zərf kimi işlənir və cümlənin sonunda işlənə bilər feildən sonra. Yəni isim olmaya da bilər burada. 20-ci sualda I couldn't buy that car because it cost too. Mən maşını ala bilmədim çünki çox tutan pulu çox idi. Too much olar, çox. Too much. Too little mənada uymur. Digərlərdə burada söhbət normal cümlənin sonunda feildən sonra zərf gəldiyi üçün much zərf kimi işlənir. Burada a little da var, amma too ilə a little too ilə artikel işlənmir və mənaca ən düzgünü too much. Sandra had to speak to people. People cəmdə olduğu üçün a lot olmaz, of iş yoxdur, much olmaz, amma few, a few və many olar. Accident as she didn't have information. Information sayılmayan isim olduğu üçün another olmaz. Çünki another əvəzdə demişdik ki, an article ilə işlənmiş bir söz kimi düşünün. An article necə information işlənmirsə, another da yenə information işlənməz. Həmçinin an article burada sayılmayan isimlə işlənməz. Enough amma özünün sonra sayılan isim gələ bilər. Many people, bir də enough information. Enough'dan sonra isim gəlir. Sonra, I am sociable by nature, that's why I have friends. Friends cəm olduğu üçün maçı çıxırıq, digərləri olar. Amma mən ünsiyyətçil insanam, təbiətcə. Ona görə də mənim ətrafımda çoxlu dostum var. Yəni 2 və 3-ün düzgün. 23-cü sualda turist cəm olduğu üçün maç çıxmalıyıq. Amma few, a lot of və very many olur. Şəhər ziyarət etmək üçün çox maraqlı bir yerdir. Ona görə də çoxlu turist gəlir bura. 2 və 3. 24-də tasty rolls cəm olduğu üçün much olmaz, a little olmaz. Only a few, a lot of və very many. 3, 4 və 5. Yəni devam. Sonra children picked purple flowers. Flowers cəm olduğu üçün much'dan sonra cəm gəlməz. Only a little'dan sonra cəm gəlməz. Many, a lot of və only few olar. 1, 2 və 5. 26-cı sualda will you buy wheat sayılmadığı üçün, taxıl sayılmadığı üçün birinci səhvdə many və a few-lar ki, çıxa bilərik. İkinci səhvdə də only'dən sonra ya a few ya da a little olar, little olmaz. Qalırıq A və D variantı arasında və söhbət buğdadan getdiyi üçün, taxıldan getdiyi üçün sayılmadığı üçün only'dən sonra a few yox, a little qoymaq lazımdır. Birinci cümlənin isminə baxmaq lazımdır. Only a little. Caviar, bu da sayılmayan isim olduğu üçün çürü. Demə, many və a few-lar çıxıram. Üçü də ola bilər, amma only'dən sonra a little, a few gələr. A və Y variantı. Yəni, caviar sayılmadığı üçün biz burada a few-ni çıxmalıyıq. Qalar Y variantı. A little. Sonra, do you have time to prepare the cake? Kate is clever to make a report. As daha başqa deməkdir. Özünün sonra heç isim gəlmir. Olmaz bu. A lot özünün sonra isim qəbul etmir. Enough, enough time, clever enough. Enough özündən sonra isim qəbul edir. Özündən əvvəl isə sifət. Yəni, yes, özündən əvvəl sifət olar, ya da özündən sonra isim olar. Enough time, ya da clever enough. Heç onun sənin deyir, kek, tort hazırlamaq üçün kifayət qədər vaxtın varmı? Burada isə deyir ki, Kate bu bildirişi hazırlamaq üçün kifayət qədər ağıllıdır. Olacaq enough. D və Y variantına da baxaq, hər ehtimala qarşı. Many'dən sonra cəm gəlir, sonradan sonra isə isim gəlmir, sifət gəlir, buna görə olur. Elə düzgün cavabımızdır. 29-cu sualda so much kilos of cheese. So much'dan sonra kilos cəmlənməz, səhvdir. Və bu tipli ifadələrdə diqqət edin. Ofdan əvvəlki sözündən bu kəmiyyət bildirən sözləri baxmaq lazımdır, uzlaşdırmaq lazımdır. Many pieces düzdür. A few-dən sonra piece gəlməz, pieces gələr. A few-dən sonra kilos gələr, düzdür. A little piece olmaz, çünki daha doğrusu a little-dan sonra sayılan tək isim gələ bilər. A little sözü həm kəmiyyət bildirən sözdür, həm də sifətdir. Kəmiyyət bildirən söz kimi olanda o zaman olacaq a little-dan sonra sayılmayan isim gələcək. Amma sifət olaraq istifadə olacaq kiçik mənasında deyir ki, balaca bir parça pendir. Bu tipli suallara diqqət edin. A little-dan sonra sayılan tək isim gələ bilirsə, kiçik mənasında işlədə bilərik. A little piece of cheese. Bir balaca pendir dilimi.
Deməli, onlar 2, 4 və 5. Yəni B variantı. Son maçdan sonra paket cəmdədir, gəlməz. Son many cups, manydən sonra cups düzdür. A few-dən sonra cup yox, cups olmalıdır, səhvdir. A few packets cəmdədir, ola bilər. Və a little cup of coffee, normalda a little bayaq dediyimiz kimi saymayandan da işlənirəm. Burada isə balaca fincan deməkdir. Bir balaca fincan, bir kofe, a little cup düzdür. Yəni bu a little burada a small desəydi də, yəni a small kimi bir şey təbii sinonimdir. Yəni 2, 4 və 5 düz cavabdır. Yəni D variantı. We had work to do, so we had to ask somebody else to help us. Work sayılmadığı üçün a lot of-dan sonra sayılmayan gələr. Little-dan sonra həmçinin gələr. A few-dan və many-dən sonra cəm gəlməlidir. Onları çıxırıq, qalır A və B. Və tərcümə edək. Deyək ki, bizim çox işimiz var idi, ya da az işimiz var idi. Ona görə də biz beləliklə biz başqa adamdan kömək üçün başqa adamdan kömək istədik. Deməli, çox işimiz olduğu üçün biz kömək istədik. O zaman a lot of, little olmaz. Is there ink in the ink pot? Ink sayılmayan isimdir. A few many'lər çıxmalıyıq. İkinci səhvdə də only'dən sonra a few və a little gələr. Zaten burada sayılmadığı üçün bir dənə a little düzdür. Onlar is there much milk, much ink in the ink pot? No, only a little. D variantı. There was traffic on the roads. Traffic sayılmadığı üçün few çıxırıq. Only'dən sonra a little gəlməlidir. Onu çıxırıq. Qalır 1, 2 və 5. Little və much-ı bildik. Hardly any niyə olur? Çünki hardly inkar cümlə, inkarlıq bildirən bir sözdür və any ilə bir yerdə işlənər və any-dən sonra özündən sonra sayılmayan isim qəbul edə bilər. Yəni hardly any-dən sonra cəm ya da sayılmayan isim gələr və cümlə mənası inkar olur. Yəni ki, yollarda tıxac yox idi. Demək olar ki, heç yox idi. Yəni 1, 2 və 5. Progress sayılmadığı üçün many-ni çıxmalıyıq. Only-dən sonra a little gələr. Hardly any düzdür. Little progress və much progress. 3, 4 və 5. C variantı. 35-ci sualda Jack trained little, that's why people expected him to win. People cəm olduğu üçün much olmaz. Only-dən sonra a few gələr. Olmaz bu. Very few, many və a lot of düzdür. Mənə cəhətdən baxanda many və a lot of eynidir, yəni çox deməkdir. Özündən sonra işte cəm qəbul edir. Deməli, bunlar mənə cəhətdən birdirsə, deməli, very few cavab olma ehtimalı daha çoxdur. Tərcümə eləyək, deyir ki, Jack az məşq etdi. Buna görə də daha doğrusu çox az insan onun qalib gələcəyinə ümid edirdi. Ona görə olacaq very few. 36-da how many cookies can I have? Cookies cəm isim olduğu üçün others və the others-dan sonra ümumiyyətlə isim gəlməz. Onlardan sonra isim gəlməz, feil gələr, səhvdir bunlar. Another-dan sonra sayılan tək isim gələr, səhvdir bu da. Much'dan sonra sayılmayan isim gələr, qalar more. More nə deməkdir? Daha çox deməkdir. Yəni many və much'ın ikisində müqayisə dərəcəsi ola bilər. Yəni more həm cəm isim, həm də sayılmayan isimdən işlənə bilir. More cookies. Sonra 37-ci sualda days cəmdir. Yenə eyni qayda ilə gedirik. Others və də others çıxırıq. Another təkləşlərini çıxırır. Much olmaz. More days. How many more days? 38-ci sualda bunlar həm də əvəziyyəyə aid qaydalardır. Burada problems cəm isim olduğu üçün baxın, each-dən sonra deməli isim təşkil olmalıdır. Some problems olar, amma a lot-dan sonra isim of gəlməlidir. Çıxmalıyıq, qalır 3. Və 2 ilə 4 arasında qalanda a number of problems, the number of problems-də baxmalıyıq xəbərə. Xəbər nədir? Cəmdədir. Deməli, xəbər cəm olarsa, have reason, xəbər cəm olarsa, a number of qoymalıyıq. Çünki a number of-un xəbəri cəm olmalıdır. The number of olsaydı isə olacaqdı has a reason. Və a number of-unla the number of-un fərqi nədir? A number of problems deyəndə bir neçə, bir çox problem deməkdir. Amma the number of problems desən, deməli, problemlərin sayı. Deməli, problemlərin sayı deyilsə, bu tək bildirir, amma bir çox deyəndə isə bu cəm olur. Yəni, a number of-un xəbəri hər zaman cəmdir, amma the number of-un xəbəri hər zaman təkdir. Olacaq burada 2 və 3, yəni C variantı. 39-cu sualda students have already passed exams. Burada yenə students cəm isimdir. Everydən sonra cəm gəlməz, tək gələr. Each-dən sonra həmişə tək gələr. Some-dan sonra cəm gələ bilər, sayılmayan gələ bilər və yenə a number of, the number of.
Eyni qayda ilə xəbərə baxırıq, have cəmdə olduğu üçün a number of students have. Bunlar 2 və 3. Yəni B variantı. 40-cı sualda I am afraid I'll be late for reasons. Reasons cəm isim olduğu üçün too much reasons, a little reasons olmaz. Some reasons olar, bir də a few reasons olar. 2 və 3. Yəni Y variantı. Sonra 41-ci sualda I have seen news programs. Diqqət edin, news sözünə yox, burada proqram sözünə baxırıq. Xəbər proqramları söz birləşməndə biz adətən ikinci sözə baxmaq lazımdır. Əgər of vardısa, sözünü vardısa əvvəl birinci sözə, yoxdur isə axırıncı sözə baxmaq lazımdır. Proqram sistemi olduğu üçün much olmaz, only a little olmaz. Too many cəmdən işlənir, few cəmdən işlənir, bir də several var, az işlənir, amma burada da several cəm isimlərlə işlənir. 1, 4 və 5 olur. E variantı. 42-ci sualda there are furniture shops. Shop burada furniture yox, shopsa baxırıq. Cəm olduğu üçün many olur, few olur və several olur. Much və a little çıxmaq lazımdır. Only little qalır 1, 3 və 1, 4 və 5. Yəni B variantı. Which is wrong? Hansı səhvdir? Deməli, hansı səhvdirsə, a little baby, a little'dan sonra sayılmayan gəlib deyə bunu səhvlikdən çıxara bilənlər olar. Diqqət edin. A little baby bir balaca uşaq. Yəni burada körpə. A little bu sifətdir. Yəni bu kəmiyyət bildirən söz deyil, sifət mənasında işlənir. A small baby kimi bir şeydir. Deməli bu düzdür. Interesting works, maraqlı əsərlər. Works cəmlənə bilər, əsər mənasında düzdür. Many times, times dəfə mənasında cəmlənə bilər, düzdür. A beautiful glass, gözəl stəkan. Burada stəkan mənasında artikellər işlənə bilər. Amma many homework olmaz. Housework, homework heç vaxt many ilə işlənməz. Çünki sayılmadığı üçün many ilə yox, maçla işlənməlidir. Yəni səhvdir. Bizə də səhv lazımdır. Cavab B variantıdır. 44-cü sualda hansı səhvdir? Beautiful glasses, gözəl gözlüklər və ya da stəkanlar. Interesting work. Burada da work iş mənasında sayılmır və sayılmadığı üçün qarşısında e artikli, n artikli qəbul etməyib, düzdür. A little house, balaca bir ev, bir balaca ev burada sifət mənasında işlənib, düzdür. Many times, çox dəfə, dəfələr cəmlənib, düzdür. Amma many houseworks cəmlənməz, many-dən sonra cəm gəlməz, qalır elə Y variantı. 45-ci sualda the guide gave us information. Sayılmadığı üçün many information olmaz, a few information olmaz. A lot of olar, a little olar və enough olar. 2, 3 və 5 olur. Yəni C variantı. Altıncı sualda that kind of job requires patience. Patience səbirdir və sayılmayan isimdir. A few-dan sonra cəm gələr, few-dan sonra cəm gələr, a lot-dan sonra isim gəlməz, qalar a lot of və a little. Hər ikisi də sayılmayan isimlərlə işlənə bilər. Olacaq 2, 3. 47-də a few job application. A few-dan sonra job applications olmalıdır. Səhvdir. Few job applications düzdür. Few raindrops düzdür. A few raindrop yox, drops olmalıdır. Qalır deməli 2 və 3. Diqqət edin bir də buradakı a few-dakı, a little-dakı bu e artiklı bildiyimiz e artiklə eyni şey deyil. Bu sözün özündə olan bir şeydir. Yəni a few, a little, a lot of buradakı e artiklə bizim təksimlə işlənən e artiklə eyni deyil. Few letter boxes, boxes cəmdir, a few düzdür, cəmdən işlənir. A few-dan sonra box təkdə də olmaz. A few-dan sonra leaf yox, leaves olar. Few-dan sonra fig, leaves düzdür. Yəni 1 və 4, yəni C variantı. There are documents, cəm isimdir. Cəm isim olduğu üçün few, many, a lot-un ofu yoxdur və much çıxırıq, digərləri qalır. İkinci tərəfdə isə only-dən sonra a few və yaxud da a little gəlməlidir. Burada documentsə baxırıq və F document cəm isim olduğu üçün ikinci tərəfdə də only-dən sonra a few qoymaq lazımdır. Many documents, bir də only a few of them. 50-ci sualda have you got experience? Experience sayılmayan isimdir və sayılmayan isim olduğu üçün many olmaz, a lot-un ofu yoxdur. Qalar 1, 3 və 5. Yəni enough-dan sonra isim gələr, düzdür. A little və much-dan da sonra yenə sayılmayan isim gələ bilər, düzdür. D variantı.
51-ci sualda practice sözü sayılmayan isim olduğu üçün many cəmlər işlənir, a few cəmlər işlənir, a lot isə isimlə işlənmir, qalır 1 və 3. Yəni Y variantı. 52-cidə only-dən sonra a few və a little olar. Countries cəm olduğu üçün a few olar. Only a few countries. Have you got confidence? Confidence sayılmayan isim olduğu üçün such a lot suchdan sonra a lot of gələr, olmaz. Only a few-dan sonra cəm gələr, bu da səhvdir, qalar 1, 3, 5. Enoughdan sonra isim gələr, hər cür isim gələ bilər. A little more biraz daha çox olar. Anymore, bu da yenə more cəm və sayılmayan isimlərlə işləndiyi üçün A variantı düzgün cavabdır. 54-cü sualda courage sayılmayan isim olduğu üçün a few və a lot çıxırıq, çünki ofla işlənməyib, qalar enough, a little more və anymore. A variantı. 55-ci sualda yesterday Jane hardly ate anything at all means she ate. Deməli, hardly sözü inkar mənə bildirir. Yəni heç nə yeməyib. Dünən demək olar ki, heç nə yemədi. Demək olar ki, heç nə yeməmək, yəni çox az bir şey yemək deməkdir. O zaman çox yeyib olmaz. Burada da çoxdur. Enough kifayət qədər yeyib olmaz. Çox az yeyib. Yəni demək olar ki, heç nə yeməyib. Bu demək ki, o çox az yeyib. Yəni she ate very little. Sally hardly earns anything at all means demək olar ki, Sally heç nə qazana bilmir. Heç nə qazana bilmir demək, deməli çox az qazanır deməkdir. Yəni çox az olanı götürürük, very little. 57-ci sualda a few-dan sonra slices olar. Slices. A few slices of cake. A lot of sacks of coal. Sacks kisədir və cəmlənməlidir. A lot-dan sonra a little slice of cake. Burada isə a little sayılmayan isimlərlə də işlənsə də. Burada isə balaca mənasında işlənib. Düzdür. Deməli, a little-dan sonra sack of coal. Bu da düzdür. Çünki a little burada kiçik mənasında işləndiyi üçün burada e artikelları slice və sack-ə qoyulan bir artikeldir. A little isə balaca mənasında işlənib. Düzdür. Və enoughdan sonra da isim gələr. Enoughdan sonra sacks gəlib. Düzdür. 3, 4 və 5. Sadəcə a little-a diqqət etmək lazımdır. A little həm sayılmayanlarla işlənir, həm də sayılan isimlərlə də işlənə bilər balaca mənasında. Sifət kimi. 58-də a few-dan sonra cəm gələr, piece təkcədir. A little-dan sonra sayılan tək isim gələ bilir. A piece, a little piece, yəni bir balaca parça. A lot of-dan sonra sack cəmlənməlidir. A little-dan sonra sack düz işlənib, bir balaca kisə. Və enough sacks, yəni eyni qaydada düzdür. 2, 4 və 5 C variantı. 59-cu sualda change cəm isimdir. Muchdan sonra cəm gəlməz. A lot of-dan işlənməlidir. Qalır 1 və 2, yəni D variantı. 60-cı sualda positive effects cəm olduğu üçün little-dan sonra cəm gəlməz, a lot-dan sonra isim gəlməz ümumiyyətlə, qalar 1 və 2. Yəni many positive effects, a few positive effects 1 və 2. 61-ci sualda kinds of meat-də biz nəyə baxırıq? Kinds-a baxırıq. Meat-ə yox, kinds-a. Of-dan əvvələ baxırıq. Kinds cəm olduğu üçün little olmaz, much olmaz. So many düzdür, only a few düzdür və too many düzdür. Yəni 1, 3 və 5 cəm isimlərlə işlənə bilər. 62-ci sualda sorts of soup-da sorts cəm olduğu üçün little və muchdan sonra sayılmayan gələr. Many, only a few və many yenə cəm isim olduğu üçün 1, 3, 5 düz işlənir. 63-cü sualda the audience was excited. Sifət işlənib. Deməli, baxaq quiet və quiet-in fərqini deyim. Birincisi, quiet, quiet yazılan bu sakit deməkdir. Bundan sonra isim gələr. İsim gələr bundan sonra. Amma deməli, quiet isə, quiet yazılan isə quiet olduqca deməkdir. Bundan sonra daha çox sifət və ya zərf gələr. Və buna diqqət etmək lazımdır. Fərqi odur ki, demək, quiet yazılandan sonra isim, bu bizi quiet yazılandan sonra isə sifət gələr. Deməli, excited sifət olduğu üçün quiet getdi. Enough, excited yox, enoughdan əvvəl sifət gələr. Excited, enough olmalıdır, səhvdir. Suchdan sonra sifət isim gəlməlidir. Burada excited var, amma isim yoxdur. Such and də həmçinin isimlə işlənir. Burada ümumiyyətlə isim yoxdur, artikeldə ola bilməz, heç suchın özü də ola bilməz. Qalar quiet. Olduqca həyəcanlı deməkdir. Quite excited.
64-də də yenə saçdan sonra isim gəlməlidir. Enough-dan əvvəl big gələr, saç burada olmaz. Yenə quite big, olduqca böyük. Yenə burada quite sakit sözü olmaz. A lot of juice, a lot of-dan sonra sair isim gələr, düzdür. Muchdan sonra bottles gəlməz, cəmdir. A little juice olar, düzdür. A little az mənasında juice ilə işlənər. A few-dan sonra cəm gəlməlidir, səhvdir. Much lemon juice, muchdan sonra lemon juice də sayılmadığı üçün muchla işlənə bilər. Yəni 1, 3 və 5 düz variant. 66-da difficulties cəm isimdir. Cəm isim olduğu üçün little, much və a little çıxmaq lazımdır. So few və so many arasında qalırıq. Deyir ki, snowstorm caused difficulties that the flight was cancelled for 2 days. Qar fırtınası çox çətinlik yaratdı, çətinliyə səbəb oldu. Belə ki, uçuş 2 gün ləğv edildi. Yəni çox problem yaradıb deyə 2 gün ləğv edildi. Necə? So many düzdür. 67-ci sualda snowfall qar yağışı, demək qar yağışı olur, fall sayılmadığı üçün menilər, fewlar, fewlar gedər. Qalar B, D və Y variantları. Proqnozlar proqnoz, yəni təxmin etdilər ki, deməli ölkədə və yaxud da ştatda məktəblər qar yağışına görə, çox qar yağışına görə artıq təxirə salınıb, çoxlu qar yağışı olduğu üçün. Zaten a little və so little az mənasında işlənir, amma so much isə çox olduğu üçün daha məntiqlidir. Sonra 68-də salt sayılmadığı üçün many'dən sonra cəm gələr, few'dan sonra cəm gələr. A little salt düzdür, only a little salt da düzdür və some more salt düzdür. Yəni 1, 4 və 5 düzdür. Y variantı. 69-cu sualda advice sözü var və few-dan, many-dən sonra bunlar çıxmaq lazımdır. Çünki advice cəm sayılmayan isimdir, amma few və many cəmlərinə işlənir. Else-dən sonra demiş ki, heç vaxt isim gəlməz. Else heç vaxt isimlə işlənmir. Necə burada səhvdir. Much advice. Muchdan sonra sayılmayan isim gələr, düzdür. 70-ci sualda only var hamısında. Only-dən sonra a few və a little gələr. Only little olmaz, only few olmaz, only a lot olmaz. Qalar A və D variantları. Nations millətlər cəm olduğu üçün only a little-dan sonra cəm gəlməlidir. Ki, cəm gəlməz daha doğrusu, amma only a few-dan sonra cəm gələr və a few nations düzdür. D variantı. 71-ci sualda deməli, much glass bottles, muchdan sonra sayılmayan gəlməlidir. Bottles cəmdir. Many beer barrels düzdür. A few gold rings düzdür. A little chicken soup. Bu da düzdür. Çünki little-dan sonra sayılmayan isim gəlir. Soup da sayılmır. Several'dan sonra salat yox, salat gəlməlidir. Cəmlənməlidir several'dan sonra isim. Qalar 2, 3 və 4 A variantı. Bu həftəlik bu qədər. Gələn dərsimizdə bunun ardını bərabər işləyirik. Sağ olun, hələlik.